Dünyanın diqqət mərkəzində olan Rusiya-Ukrayna müharibəsinin 8-ci günündə bölgədə gərginlik artmaqda davam edir. Son məlumatlara görə şəhər meri Xersonun Rusiyanın nəzarətinə keçdiyini təsdiqləyib. Bununla belə Britaniya kəşfiyyatı vəziyyətin hələlik qeyri-müəyyən olduğunu bildirib. BMT-nin insan haqları üzrə Ali Komissarı isə Ukraynanın itkiləri barədə məlumat yayıb. Məlumata görə fevralın 24-dən martın 1-inə dək Ukraynada 227 mülki şəxs həlak olub, onlardan 15-i uşaqdır. Xersonda Ukrayna ordusu qalmayıb. Bu barədə şəhərin meri Igor Kolukhayev Facebook hesabında paylaşım eləyib. Mer Rusiya hərbiçilərinin şəhərə nəzarəti ələ keçirdiyini bildirib. Merin açıqlamasına baxmayaraq, Britaniya kəşfiyyatı Xersonun Rusiya ordusunun nəzarətinə keçməsini təsdiqləməyib. Kəşfiyyat xidmətinin məlumatında qeyd olunub ki, son 3 gündə Rusiya qüvvələri Ukraynada kiçik irəliləyiş əldə edib. Bildirilib ki, bəzi Rus qüvvələri Xerson şəhərinə daxil olsa da, hərbi vəziyyət hələ də qeyri-müəyyən olaraq qalır. Rusiyanın Xarkov, Çernikov və Mariupol şəhərlərini şiddətli atəşə tutmaq masına baxmayaraq bu şəhərlərin Ukraynanın nəzarətində olduğu da vurğulanıb. Xalqa müraciət edən Ukrayna prezidenti Volodimir Zelenski isə bununla bağlı ünvanlanan suala dəqiq cavab verməyib. Əvəzində bildirib ki, Rus ordusunun ələ keçirdiyi ərazilərdə varlığı müvəqqət olacaq. Harda olurlar olsunlar, onlar məhv olacaqlar. Burada sakit bir anları belə olmayacaq. Şiddətli müqavimət göstərəcəyik. Elə müqavimət ki, bunu əbədi xatırlayacaqlar. Əsl vətənpərvərlərin apardığı müharibəyə şahid olurlar. Bir həftədə təxminən 9000 rus öldürülüb. Nikolayevskdə işğalçılar cəsədləri və yaralananları götürmək üçün onlarla helikopterdən istifadə etmək məcburiyyətində qalırlar. Torpağımızda döyüşməyə məcbur edilən 19-20 yaşlı uşaqlar həyatlarında bu işğaldan başqa nə görüblər? Onlar super gücün döyüşçüləri deyil. Sadəcə illərdə hazırlanmış planlar üçün istifadə olunan uşaqlardır. Onları evlərinə qaytarın ki, ən qısa zamanda sülhü bərpa edək. Müharibə ilə bağlı Fransa prezidenti Emmanuel Macron da açıqlama verib. Yelisey rəhbəri Rusiyanın tarixdə Avropaya verdiyi dəstəyi unutmadığını, buna görə də rəsmi Moskva ilə müharibə aparmadıqlarını bildirib. Dövlət başçısı həm Rusiya, həm də Ukrayna ilə diplomatik əlaqələr qurduğunu vurğulayıb. Macron digər Avropa ölkələrinə də səslənib. Enerji asılılığının qarşısını almaq üçün Avropa İttifaqının enerji müstəqilliyini təmin etməli olduğuna diqqət çəkib. Müharibənin başlamasını heç birimiz istəmədik. Vladimir Putin ilə bir neçə dəfə görüşdük. Müharibəyə alternativ axtardıq. Amma Putin müharibə qərarını tək və qəsdən qəbul etdi. İndi Ruslara bütün sahələrdə sanksiyalar tətbiq olunur. Məqsədimiz Rusiyanın hücumlarını dayandırmasına nail olmaqdır. Bu müharibə NATO və Qərbin Kremlə qarşı müharibəsi deyil. Amma bu, dünyanın tarazlığını pozur. Avropamız sarsılacaq, qaçqınlar olacaq. Biz isə üzərimizə düşən vəzifəni icra edəcəyik. Yeni müttəfiqlər taparaq bu vəziyyətə müdaxilə etməyə çalışacaq. Yaranan yeni iqtisadi reallıqlar fonunda ilkin hədəfimiz Rusiya qazından asılılığımızı azaltmaqdır. Avropa enerji asılılığı məsələsini həll eləməyə çalışarkən, Ukraynadakı humanitar böhran dərinləşməkdə davam edir. BMT-nin məlumatına görə, son 7 gün ərzində Ukraynanı tərk edənlərin sayı 1 milyonu ötüb. Ukrayna prezidentinin ofis rəhbərinin məsləhçisi Mikhail Podolyak da Twitterdə bildirib ki, ölkədə humanitar böhran yaşanır. O, qida, dərman, təcili yardım, evakuasiya üçün humanitar dəhlizlərin vacibliyini vurğulayıb. Beynəlxalq təşkilatların, o cümlədən ATƏT-in fəal köməyinə ehtiyac yarandığını qeyd edib.